Lənkərana gedən nümayəndə heyətinə qarşı baş verənlər iqtidarın törətdiyi təxribat idi. Müsavat Partiyası Başqanı İsa Qəmbər bu mövqeyi özü başda olmaqla yanvarın 13-də Lənkərana gedən nümayəndə heyətinə qarşı törədilmiş zorakılıqlara dair bazar ertəsi keçirdiyi mətbuat konfransında söyləyib. Daha sonra müsavat lideri törədilən zorakılığın qısa xülasəsini verib. O, Lənkərana rayon təşkilatının 20 illik yubileyində iştirak etmək üçün getdiklərini söyləyib. Bundan sosial şəbəkə istifadəçilərinin və media qurumlarının xəbəri olmayıb. Lənkəran şəhərinin girəcəyinə 10-15 kilometr qalmış gələnləri yol polisləri saxlayıb. Yarım saata qədər yoxlama aparıldıqdan sonra kortej yola düşüb. Şəhərin girəcəyində avtomobillərin yolu cip və qazel markalı maşınlar vasitəsilə kəsilib. Maşınlardan düşən və yaxınlıqda olan 100-ə qədər adam müsavatçılara hücum çəkib. Basqınçılar İsa Qəmbərə zərər verə bilməsələr də nümayəndə heyətinin üzvləri fiziki zorakılığa məruz qalıblar. Qarşı durmaya yol verməmək üçün geri qayıdan nümayəndə heyəti bilasvara qədər izlənilib. Hətta kortejin yol qəzasına uğradılmasına cəhd göstərilib. Müsavat başqanının maşını üzərinə KAMAZ maşını sürülüb. Bu haqda hüquq mühafizə orqanlarına xəbər verilsə də, hər hansı tədbir görülmədiyi nəzərə çatdırılıb. Lənkəran rayon icra hakimiyyətinin bu hadisəni şəhid ailələrinin, sadə insanların qəzəbinin nümayişi kimi dəyərləndirilməsini İsa Qəmbər cəfəngiyyət adlandırıb. Şəhid ailələri sadə vətəndaşlarla hər hansı problemi olmadığını deyib. Lənkəran icra hakimiyyəti açıqlama verərək bildirib ki, bizim bu məsələdən xəbərimiz yox idi, güya ki, şəhid ailələri, imkansız insanlar bizim Lənkəran gəlməyimizdən qəzəblənib, öz təşəbbüslərlə belə bir aksiya həyata keçiriblər və bizim Lənkərana gəlməyimizə etiraz ediblər. Yəni, ağlı başında olan heç bir şəxs buna inanmaz. Mən durub onu geniş izah eləmək də istəmirəm, ancaq bu o qədər gülünc, mənasız bir versiyadır, buna inanmaq mümkün deyil. Əvvəla, bizim Lənkərana səfərimizdən heç kimin xəbəri yox idisa, bu şəhid ailələri deyilən, imkansız insanlar deyilən şəxslər hardan xəbər tutdular ki, biz Lənkərana daxil olmaq istəyirik? Hardan bildilər ki, hansı nömrəli maşınlarda biz gedirik? Hardan bildilər ki, İsa Qəmbər məhz hansı maşında və hansı tərəfdə oturubdur və əsas hücumlar da məhz o tərəfdən olur? Bunu hardan bilirdilər? Digər tərəfdən, şəhid ailələrinin müsavata qarşı, İsa Qəmbərə qarşı nə qələt ola bilər, nə hücum ola bilər? Şəhid ailələri bizim başımızın tacıdır və hər zaman biz onların yanında olmuşuq, hər zaman da onlardan özümüzə sayğı görmüşük və bizim mövqeyimiz odur ki, şəhid ailəsinə yaraşan münasibət olmalıdır məmləkətlə. Bu hadisəni Xəzər Lənkəran fanatlarının törətməsi barədə deyilənlərə cavab olaraq, fanklubun hadisəni pisləyən mövqə ortaya qoyduğunu deyən İsa Qəmbər söylənənləri əsaslı sayıb. Yəni, nə cür yanaşırsa yanaşın, hansı tərəfdən baxın, bu bir sui-qəsd hadisəsi idi. Və bu sui-qəsdə görə İlham Əliyev, Ramiz Mehdiyev və onların adamları, onların bu tapşırığını icra edən hər bir kəs məsuliyyət saxlayır. Bizim yanaşmamız budur. Əgər belə deyilsə, sübut etsinlər ki, belə deyil. Onlar edəcəklər bu cinayəti. O, baş vermiş hadisəyə görə Lənkərandan olan şəxslərin sosial şəbəkələrdə olayı pisləyən, bunun Lənkəranda baş verməsinə görə xəcalət çəkdiklərini yazan insanlara da səslənib. O, buna görə iqtidarın xəcalət çəkməli olduğunu söyləyib. Lənkəran Ziyalılar Birliyi İsa Qəmbəri Lənkərana dəvət edib. Mətbuat konfransında bu dəvəti qəbul etdiyini deyən başqan, gediş vaxtını dəqiqləşdirən kimi bu haqda açıqlama verəcəyini bildirib. Amma qarşıdakı səfərdə həm mühafizə barədə düşünəcəyini, həm də media mənsublarını da səfərə dəvət edəcəyini söyləyib. Rejimə qarşı mübarizə gedir. İqtidar belə cinayətlərlə bizi yolumuzdan döndərə bilməz və biz qalib gələcək deyə İsa Qəmbər sonunda vurğulayıb. Mən bu dünənki hadisədən sonra verilən reaksiyaları, bildirilən münasibətləri qiymətləndirərək bir daha xatırlatmaq istəyirəm ki, mənim Azərbaycanın heç bir vətəndaşına heç bir problemi yoxdur, ola da bilməz. Və mənim Azərbaycan heç bir siyasətçisi ilə heç bir şəxsi problemim yoxdur, ola da bilməz. Mən bütün siyasətçilərimizi də, ictimai xadimlərimizi də, medianı da, ziyalılarımızı da, hər bir vətəndaşımızı da fəallığa, mövqe nümayiş etdirməyə və bu il bu hakimiyyətin gürovluğundan xalqımızı qutarıb, Azərbaycanın azad bir ölkə kimi yaşamasını təmin etməyə, ölkədə köklü cəmatəri dəyişdirə bunda ciddi addımlar atmağa, ciddi uğurlar əldə etməyə çağırıram. İnanıram ki, hər birimizin birgə səyindən biz buna bu il nail olacağıq.